Marşrut dayanacağının 50 metrelik məsafəsində həyət ilə maşın yerləşən 2 mərtəbəli 4 otaqdan ibarət tam təmirli ev satılır. Kubcalı evdir. 5 taş kürsü üzərində tikilib. Remizin giriş hissəsidir. Girişdə sağda mətbəx yerləşir. Solda qonaq otağı. Qeyd etdiyim kimi kubcalıdır. Qoşadaşla inşa olunub. Xırdalan şəhərində yerləşir. 4 otaqdan ibarətdir. Çox yaxşı qiymətə də təklif olunur. Düzdür, hal-hazırda belə deyək, işıqlar qoşalmadığı üçün işıqlar yanmır evin içində. Amma ev özü işıqlı evdir. İkinci mərtəbədə 3 yataq otağı və sanuzel yerləşir. Qiymət 75 min manatdır, kubcalıdır. Xırdalan şəhərində 7 nömrəli məktəbin tam yaxınlığında yerləşir. Əmlakçının telefon nömrəsi ilə əlaqə saxlayın. Gəlin, baxın. Çox yaxşı evdir, qiymət də əladır, 75 min manata. Sağ olun.